yanınıza, əziz və dəyərli izləyicilərimiz. Bugün hər birimizin çox böyük hörmət bəslədiyimiz gözəl insan, işini və vəzifəsini bir qırağa qoyaraq insanlığına qibt etdiyimiz bir şəxsiyyəti sizlərə tanış edəcəyik. Bakı Şəhər Prokurorluğunun şöbə prokuroru, Əliyyə Müşaviri, Azərbaycan Yazıçılar Birliyinin üzvü Məmməd Əliyev. Salam Məmməd. Minnətdaram. Hoş gördük. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib bizim televiziyamızın qonağı oldunuz. Hər kəs sizi tanıyırlar. Sizi işinizdən əvvəl, yəni bir prokuror olaraqdan öncə gözəl bir insan kimi tanıyırlar. Mən istəyirəm ki, Məmməd müəllimi özündən tanıyaq. Mən çox minnətdaram sizə. Özünüzə bu televiziyaya məni dəvət etmişsiniz. Bu televiziyada mən müsahibə verməyimi özümə böyük qürur hissi duyuram. Mənim özüm haqqında nə deyə bilərəm? Mən düzdür, bugün prokuror vəzifəsində çalışıram, ancaq ictimaiyyətin içindəyim. Təhsil almışam inşaat memarlığının üstündə, inşaat mühəndislərinin üstündə. İxtisasca mühəndisəm. Tarix elə gətirdi ki, mən ilk iş yerim Dövlət Neft Şirkəti oldu. Bu mənim 88-90-90-90-cı illərə təsadüf elədi. Elə oldu ki, mən Dövlət Neft Şirkətinə işə girdim. Müəyyən illər işləyəndən sonra möhtərəm prezidentimiz Cənab İlham Əliyev 1993-cü ildə Dövlət Neft Şirkətinə vitse prezident təyin olunandan sonra elə bil ki, mənim həyatımda bir parlaq yol açıldı. Mən ikinci təhsil almağı, yəni Dövlət Neft Şirkətinə minnətdarlığımla başlamaq istəyirəm. İkinci təhsilimi Dövlət Neft Şirkətinə borcluyam, Dövlət Neft Şirkətinin rəhbərliyinə borcluyam. Yəni hüquq təhsilimi Rusiya Federasiyasında Dövlət Neft Şirkətinin rəhbərliyinin dəstəyi ilə aldım. Talihlə gətirdi ki, möhtərəm prezidentimiz 1997-ci ildə Dövlət Neft Şirkətinə birinci vitse prezident seçilərkən mən artıq hüquq təhsil almışdım. Yəni hüquqşünas kimi mühəndisliyindən hüquqşünas kimi təyin olundum. Çox göstəricilər yaxşı olduğu üçün, doğrudan da çox ədalətli insan olduğum üçün, yəni haqqı, ədaləti həmişə önə çəkdiyim üçün mənim iş qabiliyyətimi, bacarığımı, həyatdakı mövqeyimi, Heydər Əliyev irsinə olan sadiqliyimi, bir çox insani keyfiyyətlərimi Cənab Prezidentimiz İlham Əliyev nəzərə alıb, 2000-ci ildə mənim etdiyim ona müraciət əsasında məni 36 yaşında müstəsna halda Azərbaycan Respublikasının baş prokurorluğunun mərkəzi aparatına şöbə prokuroru təyin etdi. İndi o xoş illərdən 18 il keçir. Mən düzdür 10 il mərkəzi aparatda işlədim. İndi hal-hazırda Bakı Şəhər Prokurorluğunda işləyirəm. Yəni Bakı Şəhər Prokurorluğunda da şöbə prokuroru işləmişəm. İndi də işləyirəm. Talihim budur da, bax belə bir uğurlu yol keçmişəm. Hal-hazırda yəni mənim tərcümə alımdan maraqlanmaq istəyirsinizsə, mən 3 oğul atasıyam. O ağır keşməkeşli illərdə, o doğrudan da insanlara cəsarət tələb edən bir illərdə Ulu Öndərimiz hakimiyyətə gəlməzdən öncə mənim Ulu Öndərin Heydər Əliyevin irsinə, yəni ölməzliyi qazanan əbədi yaşar prezidentimiz Heydər Əliyevin irsinə, Heydər Əliyevin özünə çox böyük hörmətim olduğu üçün mən öz böyük evladım, yəni böyük evladıma Heydər adını vermişəm. Mənim soyadım da Əliyevdir. Hal-hazırda müstəqillik tarixi ilə həm yaşıd olan, yəni oğlum Heydər Əliyev, ulu öndərimiz Heydər Əliyevin adını daşıyır. Moskvada Sosial Münasibətlər Akademiyasının aspirantıdır. Digər oğlum Cavanşir Əliyev hal-hazırda Moskvada möhtərəm prezidentimiz Cənab İlham Əliyevin təhsil aldığı universiteti, vaxtilə orada dərs tədris etdiyi universitetin magistraturasını, magistratura pilləsini əla qiymətlərlə bitirib, hətta elə bir görüş olub, deməli Moskva Dövlət Beynəlxalq Münasibətlərinin rektoru müşavirə keçirərkən o təklif verib ki, bəs biz savadlı tələbələri önə çəkmək istəyirik. Dünyanın 67 dövlətindən deməli orada tələbələr təhsil alırlar. Yəni orada ümumi Rusiya dövlətinin büdcəsi hesabına təhsil alan 5 tələbə seçiblər. O 5 tələbədən biri mənim digər oğlum Cavanşir Əliyevdir. Hal-hazırda onunla qürur duyuram. O hal-hazırda Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunda
dərs deyir. Beynəlxalq hüquq və Avropa Birliyi hüquq kafedrasının aspiranti kimi, yəni 26 yaşlı alimdir. Üçüncü oğlum Ağalar Əliyev, yəni Bakıda 83 saylı liseyi bitirəndən sonra mən xatırlayıram o liseyə oğlum Ağaları apararkən birinci sinifə orada böyük bir dənə belə bir yazı gördüm. Rəhmətli Fərəməz Məqsudov o 83 saylı liseyin fəxri direktoru idi. İndi dünyasını dəyişib, bizim Azərbaycanımızın öndə gedən ziyalılarından olub. Üçüncü oğlum oranı bitirəndən sonra talih elə gətirdi ki, onun da həyatı Moskva ilə bağlandı. İndi dünyada tanınmış Moskva Dövlər Xalqlar Dostluğu Universitetinin Beynəlxalq Hüquq Fakültəsinin 4-cü kurs tələbəsidir. Bu yaxında bir xoş soraq eşitdim o üçüncü oğlumdan. Birləşmiş Millətlər Təşkilatının deməli xarici dövlətdə 194 ölkəsinin iştirakı ilə keçirdiyi böyük bir tədbirdə oğlum Ağalar Əliyevin, yalnız ki, Xalqlar Dostluğu Universitetinin tələbəsidir. Onun göstəricilərini, xarici dil bilməsini, dərsə davamiyyətini, bir Azərbaycanlı kimi, yəni bizi başı ucu eləməsini nəzərə alıblar. Nəzərə alandan sonra onu Birləşmiş Millətlər Təşkilatının nümayəndəliyində, yəni Malta Respublikasını təmsil etməkdən ötürü təyin ediblər. O tədbirdə deməli Malta Respublikasını təmsil edib, doğrudan da qürur verici haldır. Mən bunları niyə danışıram? Bunları ona görə danışıram ki, bunlar hamısı mənim həyatımın ilk pilləsindən başlanan xeyir-duadan irəli gəlir. Məsələn, mən möhtərəm Prezidentimiz Cənab İlham Əliyevə minnətdarlığımı ona görə bildirirəm ki, yəni mən belə götürəndə zəhmətkeş ailədə böyümüşəm. Bu günləri mənim, yəni axtarsalar, soruşsalar, bilsələr, mənim yaşadığım nəslində yəni prokuror mündürünü daşıyan ikinci bir şəxs yoxdur məndən başqa. Mənə verilən bu ehtimadı, möhtərəm prezidentimiz bu mündürü, bu vəzifəni, bu təyinatı özünün zəmanət məktubu ilə mənə verəndən sonra sanki elə bil ki, mənə çox böyük bir xeyir dua verdi. Bu xeyir duadan sonra indi hal-hazırda mənim övladlarım da Moskvada, yəni Cənab Prezidentimizin təhsil aldığı universitetin yəni aspirantıdır. Bu balaca məsələ deyil. Mən bəzən qürur duyuram ki, hansı ki Cənab Prezidentimiz İlham Əliyev orada təhsil alıb 77-ci ildə, o gəzdiyi koridorlarda bugün oğlum Cavanşir Əliyev gəzir, oğlum Heydər Əliyev gəzir, oğlum Ağalar Əliyev gəzir. Və o xeyir duanın bariz nümunəsidir ki, bugün Azərbaycan gəncliyindən nümunə olan oğullarım bugün Cənab Prezidentimizə öz sadiqliyini nümayiş etdirərək Azərbaycan dövlətini, Azərbaycan xalqını, Azərbaycan gəncliyini nümayəndələri kimi, yəni öndə gedən nümayəndələri kimi xalqımızı təmsil edirlər. İndi Azərbaycan gəncliyi doğrudan da möhtərəm Prezidentimizin qayğısı nəticəsində çox irəli gediblər. İndi xarici dil bilmə məsələlərinə baxanda hərəsi üç dildə danışır. Mən çox arzulayardım ki, onlar bu universiteti müdafiə eləyəndən sonra, bitirəndən sonra, yəni bu cür savadlı, bacarıqlı gənclərimiz xarici dövlətlərdə, yəni Fransada, Kanadada, İngiltərədə, Londonda, bir çox xarici dövlətlərdə yəni işləyib, qalıb, yaşayıb yaratsınlar. Yəni Heydər Əliyev ulu öndərimizin, hansı ki ölməzlik bizə, ölməzlik bəxş olunmuş bu ulu öndərimizə, Əbədi Yaşar Prezidentimizin bizə bəxş elədiyi bu Azərbaycan dövlətinin daha da çiçəklənməsində, daha da inkişafında, bundan sonra daha da bərqərar olunmasında, yəni xarici dövlətdə Azərbaycanımızı təmsil edə bilsinlər. Mən bununla çox qürur duyuram. Çox gözəl, biz də çox qürur duyuruq. Acaba mən arz edərdim ki, sizin oğullarınız Azərbaycanımız üçün fəxr olaraq, elə çünki bizim Azərbaycanın da savadlı kadrlara ehtiyacı var. Mən istəyərdim elə öz xidmətlərini öz vətənimizdə irəli sürsünlər. Çünki doğrudan da yetişən gənclikdə, yetişən gənclərdə bizim Azərbaycanın savadlı kadrlara ehtiyacımız var ki, xarici təhsil alsınlar və gəlsinlər onu tətbiq etsinlər vətənimizdə. Çox qürur verici haldır, Mehmet müəllim. Mən istəyirəm sizin bu
olaraq şərəfli həyat yolunuza gələn ilkin pillədən, lap uşaqlığınızdan, doğulduğunuz ailədən, təmiz dağlarınızda, dağların havasının qidalanıb büyümüşsünüz. Bəlkə də elə Mehmet Əlidə yaradıcılıq eşqi də oradan qaynaqlanır. Biraz ona səyahət edək. Bilirsiniz, həyat çox qəribədir. Mən doğrudan da çox sadə, çox zəhmətkeş bir ailədə doğulmuşam. Mənim atam hal-hazırda Ağalar Əliyev, yəni 86 yaşı var, yəni Lerik rayonunda göz açmışıq, Lənkəran rayonunda yaşamışıq. Belə götürəndə biz 4 qardaş, 2 bacı, yəni zəhmətkeş ailəyik. Yəni bu ailənin yəni 6 nəfərdən ibarət bu kiçik dövlət mi deyim, atamın rəhbərliyi elədiyi bu dövlətə yeganə təhsil, ali təhsil alan mənəm. Doğrudan da yəni o dediyiniz Lerik dağlarının əzəmətini, Lerik dağlarının vüqarını, indi yəqin olmuşsunuz, xəbəriniz var. Doğrudan da elə bil ki, bizim canımızda, vücudumuzda, qanımızda o mərdliyim deyim, o kişilik mi deyim, yəni o sadiqlik mi deyim, hardasa qanla gələn bir şeydir. Bugün doğrudan da mən özümü o dediyiz parametrləri özümdə görürəm. Elə bugün dövlətimizə, ölkə prezidenti Cənab İlham Əliyevə sadiqliyim, bu dönə-dönə onun mənə göstərdiyi bu qayğını öz dilimə gətirməyim elə bu insanın vücudunda olan kişilikdən xəbər verir. Tale elə gətirib ki, indi bütün ailələrdə olduğu kimi, yəni belə təmtaraqlı, böyük belə qlobal belə imkanlara malik bir ailədə böyüməmişəm. Yəni halal, saf, təmiz, yəni bənna ailəsində böyümüşəm. Atam zəhmətkeş olub. Düzdür, bizi çox qürurla, çox fəxrlə böyüdüb. Ancaq bilirəm ki, çox halallıqla böyümüşəm. Bu günləri Azərbaycan prokurorluğunda yəni məni tanımayan yoxdur. İctimaiyyətdə də mənə başa düşürəm ki, cənab prezidentin mənə verdiyi zəmanət məktubu ilə bağlı demək olar ki, geniş ictimaiyyət hamısı məni tanıyır. Çünki bu zəmanət məktubu ikinci bir prokurorluq işçisinə verilməyib. Bu çox böyük məsuliyyətdir. Mən hər addımımı, hər danışığımı adıca bir tədbirlərdə olanda, adıca bir toy mərasimində olanda, indi biz də insanıq da, biz Allah qarşısında bərabərik. Biri prokuror olar, biri jurnalist olar, biri başqa peşə sahibi olar. Biz Allah qarşısında bərabərik. Mən hər hansı bir tədbirdə də olanda, ya ailə ilə bağlı, ya işlə bağlı, ya hər hansı bir toy düğünlə bağlı, yəni o cənab prezidentimiz İlham Əliyevin mənim üzərimdə olan zəmanət məktubunu nəzərə alıb çox böyük məsuliyyət hiss edirəm. Bu məsuliyyət hissi məni həmişə elə bil içimdə, vücudumda, ürəyimdə yaşadır məni. Doğrudan da əgər bu zəmanət məktubu ikinci bir adama verilibsə, verilsin. Ancaq verilməyib axı. Bu etimadın məsuliyyətini mən doğrudan da çox dərk edirəm. İndi bu mənim üçün çox böyük xoşbəxtlik idi. Mən sizə çox səmimi deyim. Məni ölkənin baş prokuroru 31 oktyabr 2000-ci ildə gecə saat 1-20 dəqiqə qalmış qəbul eləyəndə o çox belə özünün tövsiyələrini verəndən sonra mənə dedi ki, sizi prokuror təyin eləyəcəm. Mən o günü inanın ki, heç yaddan çıxara bilmərəm də. Niyə görə çıxara bilmərəm? Mən o, deyim ki, sevinc yaşadım, yox. Mən elə bir həyəcan yaşadım ki, mən çünki elə ailədə böyümüşəm, prokuror sözünə biz əl çatmaz bir ucalıq kimi baxırdıq. Möhtərəm prezidentimiz cənab İlham Əliyevin adını çəkəndən sonra onun zəmanət məktubu əsasında sizi prokuror təyin edirəm. Yəni, o mən deyərdim ki, o sevinc döyürdü, mənə bir dəhşət bürüdü ki, yəni bu mümkün olan şeydir. İnanın səmimiyyətimə də, o vaxt biraz da gənc idim, 36 yaşım vardı. İndi talih elə gətirdi ki, doğrudan da 18 ildir bu imzanın işığında mən 3 oğul böyütmüşəm, böyük bir ailəyə rəhbərli eləm, böyük bir nəslə rəhbərli eləm. Bugün də yəni Azərbaycan prokurorluğunda, yəni Bakı şəhər prokurorluğu 5 milyona yüklənmiş bir şəhərdir. Yəni, belə götürəndə çox səmimi deyim ki, 9 milyon 800 min 640 min nəfərik biz, bugünkü statistikaya əsasən. Onun 5 milyona yaxını Bakı şəhərində yaşayır. Bunun 5 milyona yaxın şəhərdə yaşayan bir müraciətlər idarəsində hər cür xislətli insana rast gəlmək olursa, onların müraciətlər idarəsini bir gün tənzimləmək bir şöbə prokuroru kimi. Çox ağır sahədir bu. Yəni, mən kabinet
zəhmimlə bu hörməti qazanmamışam. Mən kabinet zəhmimlə ortaya çıxmamışam. Mən bir şey onu da bilmirəm ki, mənim üzərimdə olan zəmanət məktubu məni çox ucalıqlara aparacaq. Yəni bunun məsuliyyəti olduğu qədər də onun inkişafı da var. Ona görə səmimiyyətimə inanın, mən özümü çox xoşbaxt sayıram. Bu gün oğullarımla birgə, mən misal bir əlavə bir iki dənə məqama toxunmaq istəyirəm. Yəni mən çox şəffaf insanam. Çox pak insanam. Mən ictimaiyyətin içində ona görəyəm ki, mən 18 ildə o imzanı, o adı qoruyuram ki, mən bilim ki, mənim ünvanımda, mənim vücudumda, mənim iş çərçivəmdə hər hansı bir nöqtə ola bilməz. Ona görə mən ictimaiyyətin içindəyəm. O saflığımı, təmizliyimi, müasir dünyamız inkişafdadır da biz bilirik ki, müəyyən maddi çətinliklər də var. Mən onların hamısına qatlaşmışam. Ancaq o imzanın işığını həmişə qorumuşam, həmişə. Elə olub ki, misal üçün Moskvada bizim, mən açıq bunu efirə deyə bilərəm, Azərbaycanın dövlətinin Rusiyadakı səfiri, yəni Polad Bülbüloğlu, siz bilirsiniz ki, Azərbaycan dövlətinin parlaq simalarından biridir. O mənim övladlarımın, oğullarımın Moskva kimi monopolis bir şəhərdə bu cür hörmətlə, ölkəsinə, millətinə, təhsili ilə bərabər sadiqliyini nəzərə alıb, bir gün evdə oturmuşdum, 6-cı gündür, mən mobil telefonuma zəng gəldi, deyəndə ki, Polad Bülbüloğludur, mən ona efir vasitəsilə dönə-dönə minnətdarlığımı bildirirəm. Mən bugünəcən xatırlayıram ki, yəni Polad Bülbüloğlunun bugün qəbuluna düşmək dövlət işləri ilə bağlı, imkanları ilə bağlı məhduddur. Ancaq məndən 53 dəqiqə mobil telefonla danışdı, mənim övladlarımla bəhs elədi, mənə bir valideyn kimi təşəkkürünü bildirdi. Sonra elə hallar olub ki, bugün Azərbaycan dövlətinin Rusiya Federasiyasının səfirliyinin məsul nümayəndəsi Vüqar müəllim mənə zəng edib, uşaqlarımın bütün o xarakteristikası ilə bağlı, onların qələbələri ilə bağlı, onların yəni vətəndaş olaraq Rusiya Federasiyasında Azərbaycan dövlətini tələbə olduqları, aspirant olduqları halda təmsil etdikləri ilə bağlı mən valideynə açıq efirdə adlarını çəkirəm, yəni minnətdarlığımı bildiriblər. Mən minnətdaram Leyla xanıma, Əliyevaya, yəni Heydər Əliyev Fondunun vitse prezidenti hörmətli Leyla xanıma ona görə minnətdaram ki, o Moskvada dəfələrlə tədbirlərdə oğlum Heydər Əliyevlə görüşüb və ona kiçik də olsa vaxt ayırıb, ondan söhbət edib, hal-hazırda Heydər mətbuatdan olduğu kimi Heydər Əliyevi çox yaxından tanıdığına baxmayaraq, oğlum Heydər Əliyevin təhsil xərclərini hörmətli Polad müəllimlə, hörmətli Leyla xanım məsləhət biliblər ki, bugün bizim çox hörmət etdiyimiz cənab prezidentimizin ailə üzvü Səməd Qurbanovun atası Aydın Qurbanov bizim hörmətli böyük ziyalımızdır. Bakıda sinagoqla bağlı çox böyük tikintilərə qol çəkən rəhmətli dünyasını dəyişmiş gənc vaxtı, bir 50 yaşında dünyasını dəyişib. Allah ona rəhmət eləsin. Bizim tanınmış Azərbaycan ziyalılarımızdandır Aydın Qurbanov. Yəni bu günləri Leyla xanımın, hörmətli Polad müəllimin dəstəyi ilə oğlum Heydər Əliyevin bütün təhsil xərclərini Aydın Qurbanov fondu ödəyir. Bu balaca məsələ deyil, bu çox ciddi məsələdir. Mən bunun üçün də hörmətli prezidentimiz İlham Əliyevə minnətdarlığımı bildirirəm biz Əliyevlər ailəsi adından. İndi belə götürəndə əlavə nə suallarınız olsa, mən suallarınıza tam mənada belə cavab verməyə hazıram. Təşəkkür edirəm açıq və ətraflı tanışlıq üçün ailənizlə. Mahmud müəllim, siz həm də Azərbaycan Yazıçılar Birliyinin üzvüsünüz. Rəsmiyyətlə ədəbiyyat arasında qalmaq çətin deyil ki? Yox, bilirsiniz necədir? Bu Azərbaycan Yazıçılar Birliyinin üzvü olmaq da, yəni məncə 800 neçə nəfər bugün, yəni 10 milyona yaxın Azərbaycan xalqından, dövlətinin əhalisindən, Azərbaycan Yazıçılar Birliyinin üzvü olanlar var. Yəni mən sözün əsl mənasında elə bil ki, yaradıcılığa gələndə poeziya ilə gəlmişəm. Bu poeziya insanın daxilindən yaranan bir nida işarəsidir. Poeziyadan danışanda çox səmimi istədiyim, ümumiyyətlə bu yazanlarla bağlı mən hamısına minnətdarlıq edirəm. Mən öz payıma deyirəm, yəni bu yazıcılıqla, poeziyayla bağlı mənim özümə yazığım gəlir. Mən yazanda
Düzdür, çox kövrəlirəm, uşaqlaşıram, yəni daxili dünyama qapılıram. Mən özüm də bilirəm ki, bu prokuror mündürü ilə, prokuror deyəndə zəhmli, hökümlü, belə doğrudan da belə bu vəzifənin tələbi budur da. Yəni, Yalçılar Birliyinin üzvü, yəni poeziya ilə, şeir ilə, sevgi ilə, vətənə məhəbbətlə, misal, o prokurorun zəhmi biraz başqa-başqa sahələrdir. Ancaq taliyyən qismətindən qaçmaq olmaz. Yəni, doğrudan da bu sahəni də dərindən əxs eləmişəm. Bu sahəni də yəni, öyrənə bilmişəm. Çox sağ olsunlar ki, yəni, bu sahənin də nümayəndəsiyəm. Yəni, biz ziyalı olaraq belə bu sahəni çox sevdiyim üçün də elə o Azərbaycan Yalçılar Birliyinin üzvü seçilmişəm. Bu da bizim sevgili ziyalçı, xüsus olaraq prokuror İncə Ruhlu Mahmud müəllimdən gəldi. Ulduzları qovuşmayanlar üçün Allah hər birinizin ulusunu qovuşdursun. Təşəkkür edirəm Mahmud müəllim. Sizinlə söhbət çox xoşdur. Çox təsirlər olsun ki, bizə ayrılan zaman yekunlaşmaq üzrədir. Və mən əminəm ki, bizim izləyicilərimiz də sizin söhbətdən doymadılar. Ancaq biz söz veririk ki, Mahmud müəllimlə müsahibəmizə yenə qayıdacaq.